Bakı metropoliteninin bütün stansiyalarında sərnişinlərin girişinə müvəqqəti məhdudiyyət qoyulub. Doğru Xəbər Azərbaycan bildirir ki, bu barədə qurum məlumat yayıb. İlkin məlumata görə bugün saat 12:10 radələrində Ulduz Nərmanov mənzilində təmas relisinə yüksək gərginliyin verilməsindən nasazlıq yaranıb. Təhlükəsizlik məqsədi ilə Ulduz və Nərmanov stansiyalarında sərnişinlərin təxliyəsi həyata keçirilib. Bu səbəbdən qatarların Nərmanov Əhmədli istiqamətində hərəkəti məhdudlaşdırılıb. Problemin aradan qaldırılması və gərginliyin bərpası istiqamətində tədbirlər görülüb. Qurumun yaydığı növbəti məlumata görə Qara Qarayev Nərmanov mənzilində tuneldə qalan qatarlardan sərnişinlərin evakuasiyası təhlükəsiz şəraitdə həyata keçirilib. Bildirilib ki, texniki nasazlığın aradan qaldırılması istiqamətində tədbirlər davam etdirilib. Nasazlıqla əlaqədar Bakı metropoliteninin bütün stansiyalarında sərnişinlərin girişinə müvəqqəti məhdudiyyət tətbiq edilib, sərnişinlər stansiyalardan çıxarılıb. Doğru Xəbər Azərbaycanın son məlumatına görə bütün lazımi tədbirlər həyata keçirilib. Bütün tədbirlərdən sonra Bakı metropoliteninin fəaliyyəti saat 15:00-da bərpa edilib. Aldığımız son məlumata görə Bakı metrosunda bütün stansiyalarda fəaliyyət tam bərpa olunub. Xətlər üzrə qatarlar arası interval qorunmaqla hərəkət tam təmin olunub. Yaranmış narahatlığa görə sərnişinlərdən bir daha üzr istəyir, göstərilən anlayışa görə isə təşəkkür edirik deyə qurumun məlumatında qeyd olunub. Bakı metrosunda baş vermiş texniki nasazlıq digər nəqliyyat vasitələri ilə gedişi gün ərzində çətinləşdirib. Doğru Xəbər Azərbaycan bildirir ki, həmçinin problem paytaxt küçələrində sıxlığa səbəb olub. Nəticədə əsas yol hərəkəti istiqamətlərində əlavə yüklənmə qeydə alınıb, xüsusilə universitetlərin yerləşdiyi 28 may və Elmlər Akademiyası stansiyaları ətrafında sərnişin axını artıb. İnsanlar mənzil başına getməkdə çətinlik yaşayıblar. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən saytımıza verilən məlumata görə Bakıda metro xətləri üzrə olan bütün şəhər daxili marşrutlara əlavə avtobusların cəlb olunması həyata keçirilib. Daşıyıcılara xətlərə əlavə və ehtiyat nəqliyyat vasitələrinin buraxılması ilə bağlı tapşırıq verilib, proses nəzarət altındadır deyə məlumatda açıqlanıb.